Dostlar, burada ben size ikinci bir üsulla eriğin hazırlanmasını göstereceğim. Burada 2 kilo demeli erikti. Bunun ben tumunu çıkartacağım. Bak, böyle bir aslan bir üsulla görürsünüz. Adi bir kalemdi, yazı kalemi. Bununla bak, böyle aslan bunların tumlarını siz çıkartabilirsiniz. Bak, böyle bir üsulla. Çok aslan tumlar, bak böyle çıxır. Burada leğende mende adi sudu mən doldurmuşam ve bura demeli 2 xörək kaşığı çay sodası əlavə eləyirəm. Bax, belə 2 dolu xörək kaşığı çay sodası bunu karıştırırız ve mən qabığını soyduğum ərikləri həmin bax bu sodalı suyun içinde bir 5-6 saat saxlayacağım. Əriyin qabıqlarını da çox asan bir üsulla bax belə kartof soyanla soya bilərsiniz. Görürsünüz, çox rahat ve tez təmizləmək olur bu əriyin qabıqlarını. Gördünüz, bax belə rahat şekilde bu qabıqları da belə soya bilərsiniz. Çox rahat soyulur. Gördüğünüz kimi mən soydum ərikləri və sodalı suya saldım. İndi burada 5-6 saat qalandan sonra təmiz-təmiz bu ərikləri suda yuyub, bol suda şiriyə dökəcəm. Burada isə bu soyduğum ərikdir. Bunun mən üzərinə şəkər tozu tökdüm. Şirə eləmədim, sadəcə şəkər tozu tökdüm. Özü öz şirəsini bırakandan sonra bunu koyacağım pişmeye. Yani o üsulu da size göstereceğim. Baxasız. Aslında bu sort erikten ben birinci defa da pişiririm. Yani bu cür büyük erikler. Hemşe özüm seçirim. Sadece bunu mene göndermiştiler. Pay kimi. Yani ben görmeden almıştım bunu. Sadece değerlendirmeye düşündüm ve size göstermeyi istedim, sizinle bölüşmek. Diğer bir videomda özüm pazardan seçip aldığım hansını ki beğenirim, hansı sortu, hansı erikleri, onların da pişirme kaydasını sizinle bölüşeceğim. Bu da kabuğu soyulmuş erikti, koydum artık birinci defa pişmeye. Bunu da ben 3 defa pişireceğim. Ve onu da size deyim ki, mən əriyin dənələrini kırıp onun içine tökürəm, pişene yakın. Onunla bir yerde pişir, yani çok tatlı olur. Kışta da ərik mürəbbəsini yiyəndə, o dənələrin onun içinde yiyəndə çok lezzetli olur. İstəsəz qoz da sındırıp dökebilirsiniz onun içine, yaxud bu dənəni çıxartmışsınızsa onun içine de koyabilirsiniz qozu. Yani o da çok lezzetli alınır, ama ben eriğin öz dənələriyle xoşladığım için elə öz dənələrimi kırıp mürəbbənin içine tökürüm. Baxın, bu kabuğu soyduğum əriklərdir. İki dəfə qaynadıldıqdan sonra bax belə gözəl, rəngi də çox qəşəngdir, özləri də çox qəşəng alınıblar. Bu içində gördükləriniz əriyin tumlarıdır, mən içinə qoymuşam. Vərinyanın, yəni mürəbbənin tam hazır üçüncü dəfə də pişirdikdən sonra mətli necə olur, onu size göstereceğim. Aziz izleyiciler, bu kabuğunu soyduğum erikti. Görürsünüz necə güzel rengi alınıb. Bu artık iki defa ben bunu pişirmişim. Düzü hala hazır değil. Ama bak belə dişirəsi, görürsünüz ki hala durudu.
Ama şirəsi də gördüyünüz kimi çox şəffaf, gözəl. Düzdür, kamera biraz əriklərin rəngini tünd göstərir. Ama rəngi çox gözəldir. Bax, yaxından bilmirəm indi görə biləcəksiniz yoxsa yox. Rəngi çox gözəldir, şəffafdır, sarıdır. Ve üçüncü dəfə bunu mən qaynadım. Qışa necə saxlamağı da göstərəcəm ki, siz o bankanı bir il müddətində, hətta 2 il belə saxlaya bilərsiniz. Nə xarab olmur ev şəraitində, soyuducuya qoymadan. Çox gözəl o üsulla bütün mürəbbələrinizi qışa saxlaya bilərsiniz. Əziz izləyicilər, mən axırıncı dəfə bu əriyi, deməli, pişməyə qoymamışdan öncə onun içinə limon doğrayacağım. Yani siz istəsəz limon duzu da tökə bilərsiniz. Ama limonla çox ləzzətli olur. Qışda, deməli, bu limon hissələri əriklə, ümumiyyətlə hər bir mürəbbəylə birlikdə yeyildikdə inanın ki, çox ləzzətli bir dad verir. Yani bunu da sınayın. Mən bax belə xırda hissələrə bölürəm və bu əriyin içinə tökəcəm. Burada mən yarım dənə limonu doğradım və axırıncı dəfə pişməmişdən öncə bunu ərik mürəbbəsinin içinə tökürəm. Baxın, burada deməli mürəbbəmiz artıq hazırdır. Mən indi bunu qaynar-qaynar indi götürmüşəm qazın üstündən. Qaynar-qaynar bankaya yığıb elə qaynar-qaynar da ağzını bağlayacağım. Bu üsulla deməli saxlanılan mürəbbə nə qədər desəz qalır. Baxın, mürəbbələrimiz də bax belə gözəl alınıb. Hamısı dəmdəm qəşəng. Yəni mən sizə demişdim, bunlar da çərdəkləridir. Yəni mən qırıb bunları da tökürəm. Sizə belə xoşlayırlar. Bunu da deneyin. Qışda bu da size ayrı bir dad verecek. Baxın, mürəbbəni belə tam ağzı dolana kadar deməli bankaya doldururuq ve kapakla kip bağlayırıq. Baxın, kip ağzı bağlandı. Baxın, ağzını bak böyle kip bağladım. Böyle güzel bizim mürəbbəmiz alındı. Görürsünüz, hamısı dəmdən əzilmədi. Yani bu qabığı soyulan əriydi. Siz de bundan pişirin. Qışa hazırlıq görün. Ve benim məsləhətlərimdən istifadə edin. Kanalıma abone olup destek olmağı da unutmayın.